Salam əzizən vətənlər, dəyərli dostlar, hörmətli xanımlar və bəylər. Hoş gördük sizi. Neçə nəfərik biz bugün? 112 min ay, maşallah, maşallah. 110, özünüzü qeyd edin, artımı mənim görək də necə gedir? 112.743 kişi. Böyük bir ordudur inşallah. Tezliyinə sıralarımıza da böyüləcək və bu rejimi yola salacaq dostlar. Bir qədər fəal olmaq lazımdır, lütfən. Mən dedikcə fəal olun, tam tərsi baş verir dostum. Baxın elə. Deməli, son 3 gündə yəni bizim ayın nisəsindən başlayıb 27 apreldə baxın, 26 apreldə 69 manat yardım olub. Xahiş edirəm, diqqətin ekrana baxın. 27 apreldə 5 nəfər hərəsi 1 manat, 1 nəfər 2 manat, 2 nəfər hərəsi 3 manat, 1 nəfər 5 manat, 2 nəfər 10 manat, cəmisi 38 manat yardım olub. 28 apreldə dostlar, 1 nəfər 1 manat, 3 nəfər hərəsi 2 manat, 4 nəfər hərəsi 5 manat, 27 manat. 29 apreldə, yəni dünən, 1 nəfər 1 manat, 1 nəfər 4 manat, 1 nəfər 3 manat, 3 manat, 3 nəfər hərəsi 5 manat, 1 nəfər 15 manat, 1 nəfər 50 manat, 88 manat. Dürənə əzizən vətənilər 1607 manat bizim hesabımıza cəmi pulumuz var. Onun 1000 manatı təkdə İlham Aslanoğlunun may ayındakı həbsxana xərcləri olacaqdır. 30 aprel bugün isə cəmisi 15 manat yardım olub. Bilmirəm, 15 manatla Azərbaycanda rejimi dəyişdirmək olar yoxsa yox. Ümid edirəm ki, nə baş verdiyini hər adam başa düşür. Dostlar, bu iş siyasət pul istər. Mən sizdən maşın almaq üçün, nə bilim, istirahat eləməyim üçün, özümü ev almaq üçün, keçəməyim üçün pul istəmirəm. Amma mütləq bu işə pul yatırmaq lazımdır. Yəni, öz gələcəyinizə, öz övladlarınızın gələcəyini, sağlam həyatını investisiya qoymaq lazımdır, dostlar.